Aparıcı Könül Muxtarovanın ailəsində ağır iş güc verib. Aparıcı nənəsini itirib. Bu haqda Könül özü məlumat yayıb. Ən yaxın rəfiqəm, sirdaşım, başımın tacı nənəmi itirdim. Xəstə yatağında olsa da, nəzarəti üzərimdə idi. İndi kim məni hamıdan qoruyacaq? Bircə rahatlığım son anda halallaşmağımız oldu. Soyuqdan qorxan nənəm indi soyuq torpaqda yatırsa, daha mənə heç kim və heç nə maraqlı deyil deyə Könül paylaşımında qeyd edib.